Təkrar salam əziz izləyicilər. Bu videomuzda isə kəsirlərin ixtisadi ifadələrin sadələşdirilməsi və ədədi qiymətin tapılması kvadrat köklər mövzusundandır. Keçən dəfə bildiyiniz kimi, yəni əgər izləmişsinizsə, 1-dən 70-ə qədər sualların izahını vermişdim. Bu videomda isə 70-dən, belə deyim, 117-ə qədər olan sualların izahını verəcəyim. Başlayaq suallarımıza. 71 nömrəli məsələyə izahını davam edək. Kök altında 3-cü dərəcədən kök altında 4, üstə gələk kök altında 2. Bölünsün kök altında 6-cı dərəcədən kök altında 2, üstə gələk 1. Bax belə, bərabər. Köklərin dərəcəsi hər ikisi eyni olduğuna görə eyni kökün adını salıram. Bunu yazıram, bax bu 4, 2-nin üstü 3-də 2-dir. Üstə gələk 2-nin üstü 2-də 1. Bölünsün 2-nin üstü 6-da 1, plus 1 şəklində. Belə, bərabər, kökün altında 2-nin üstü 2-də 1-i çıxardıram mötəzə xaricində. Çıxarsam nə qalacaq? 2-nin üstü 6-da 1, plus 1 qalar. Bax belə, çünki bunlar toplanır da. Bunlar bir-birinə vurulanda, vurulub açanda. Baxın, 2-nin üstü 6-da 1, vurma işarəsidir bu. Toplanır 6-da 1-in üstünə 2-də 1, yəni 6-da 3 gələndə 6-da 4 edir. 6-da 4-də 3-də 2 deməkdir. 2-nin üstü 3-də 2. Bax belə, alınır. Bölünsün 2-nin üstü 6-da 1, plus 1. Bunlar getdi bir-birinə ixtisar. Qaldı kök altında. Kök altında 2. 2-nin üstü 2-də 1-i belə yazıram. 2-ni 2-yə vuranda 4-cü dərəcədən kök altında 2. Doğru cavabdır. 73 nömrəli məsələ. Məsələ 73-ə baxaq. 73. 1 bölünsün. Kök altında 12. 12. Üstə gələk. Kök altında 27. Üstə gələk. Kök altında 27. Minus 5 kök altında 2. Minus 1 bölünsün. Kök altında 3. Bu 3-dür. Aha. Üstə gələk. Kök altında 48. 48. Plus 5 kök altında 2. Minus 4 bölünsün. 5 kök altında 2. Nə soruşur? İfadəsinin qiymətini hesablayın. Hesablayaq. 1 bölünsün. Kök altında 12, 2 kök altında 3 deməkdir. 27 isə 3 kök altında 3 deməkdir. 3 kök altında 3. Bunlar toplayanda edir 5 kök altında 3. 5 kök altında 3. Minus 5 kök altında 2. Minus. Bu kök altında 3-ü olduğu kimi saxlayıram. Bax, kök altında 3. Minus 48 isə 4 kök altında 3 deməkdir. Bunu da elə bir belə yaza bilərəm. 5 kök altında 2, minus 3 kök altında 3 kimi. Belə. Və nə qaldı? Minus 4 kök altında 2 bölünsün 10. Məxrəci irrəsiyyəndən azıb etdim. Bərabər. Birinci kəsrin qoşması 5 kök altında 3 plus 5 kök altında 2-dir. Vursam, məxrəsdə qalar 25-i 3-ə vuranda 75 minus 25-i 2-ə vuranda 50. Bölünsün 5 kök altında 3, üstə gələk 5 kök altında 2. Minus, ikinci kəsrin qoşması 5 kök altında 2 plus 3 kök altında 3-dür. Məxrəsdə sürətdə 5 kök altında 2 plus 3 kök altında 3. Məxrəsdə 25-i 2-ə vuranda 50 minus 27-də qalar. Qoşmasını vurub böldüm. Minus 4-lə 10, 2 ixtisarı geçsə, 2 kök altında 2 bölünsün 5. Bərabər. Nə qaldı? 75-dən 50 çıxanda 25 qaldı. 5 kök altında 2, 25. Bu 3 kök altında 3 doğru oldu mu? Çünki burada hər birində plus deyil. Toplayanda 4 kök altında 3 eləyir. 3 kök altında, bax, 5 kök altında 3 eləyir bu. Bunu düz yazam mən. Bax, bu 5 kök altında 3-dür. Sonra səhv olacaq, alınmayacaq. Üstə gələk, 5 kök altında 3. Qoşması olacaq 75, 75 çıxaq 50. Amma sürətdə qalacaq 5 kök altında 3. Minus 5 kök altında 2. Belə. 75-dən 50 çıxanda 25. Hər birində ortaqdır 25. 5 kök altında 3, müsbəti mənfisi. Müsbəti mənfisi. Getdi. Baxın, burada qaldı müsbət-müsbət.
Müsbət mənfi. Qoy belə yazım ki, siz de görə bilərsiniz. 5 kök altında 3, üstə gələk 5 kök altında 2, minus 5 kök altında 3. Görsünüz, getdi bunlar. Ama bunlar plus 5 kök altında 2 olur, toplanılır. Bölünsün 75'dan 50 çıxanda 25, minus 2 kök altında 5, bölünsün 5. Hətta mən də bunu 25 ortak məxrəc gətirirəm. Minus 25'də bunu 5'ə vurdum. 10 kök altında 2. 10 kök altında 2 bölə 25'dən 10 kök altında 2 minus 25 çıxanda qalır 0. Doğru cevap oldu 0. 75 nömrəli məsələyə baxaq. 75. Nə deyilir? Kök altında. 7 minus 3 vurulsun. 4-cü səhvdən 10 üstə gələ 2 kök altında 21. Bərabər. Kök altında 7 minus 3 olduğu kimi yazıram. Vurulsun. 4-cü səhvdən 10 plus 3 kök altında 21 yazıram ki, 7 plus deməli. 7 plus kök altında 3-ün. Nəyə kvadratı? 2. Belə verirmi? Bizim bunu açsam 14-ü yox. Bir dəqiqə. Bu bizə nəyi verir? Kök altında 21, kök altında 3. Kök altında 7. Bu kök altında 3-dür. Kök altında düz köçürüm. Kök altında 7 plus kök altında 3-ün mötəzə kvadratı. Bu kvadratından 4 bir-birini apardı. Qaldı kök altında 7 minus kök altında 3 vurulsun. Kök altında 7 plus kök altında 3. Eyni kökün altına saldım. Kök altında 7-dən 3 çıxanda 4 qaldı. O da bərabər 2. Doğru cavabımız olur 2. 77 nömrəli məsələ. Məsələ 77. A bərabər kök altında 5. Üstə gələk 1 bölünsün 2 minus kök altında 5. Deyir ki, verilən ifadələrdən bir hansıların qiyməti irrasionaldır. Kök altında 5, üstə minus, burada qalır mənfi 1, müsbət 1 kimi yazıram. Çünki mənfin qarşıya keçirdim. 2 plus kök altında 5. Bunlar müsbət mənfi bir-birini islah apardı. Mənfi 2. Mənfi 2 isə rasional ədəddir. Olmadı. Yəni, bu deyil. B-yə baxaq. 27-də B bərabərdir. Kök altında 3 minus 1 bölünsün 2 minus kök altında 3. O da bərabərdir. Qoşmasına vuranda kök altında 3 minus. Bu da qalır 1. 2 plus kök altında 3. 2 plus kök altında 3. Açsam bunu. Mənfilər islah edər. Qaldı mənfi 2. Bu da belə deyim, deyil. Rasional ədəd deyil. C variantına baxaq. Yəni C ədədinə baxaq. C bərabərdir. Kök altında 10. Üstə gələk. 1 bölünsün. Kök altında 10 üstə gələk 3. Qoşmasına vuranda 10-dan 3 çıxanda kök altında 10 olduğu kimi qalır. Məxrəcdə qalır 1 üstə gələk 1 bölünsün. Kök altında 10 minus 3. Bu da bərabər 2 kök altında 10 minus. Aha, rasional ədəd buymuş. C variantı. Doğru cavab oldu. Yalnız C 77 A bəndi. Belə davam edək. 77 sualı yazdıq. Növbəti 79-cu sualımız. 79-cu sualda deyilir ki, modula, Alin, yatı ver, bacılar, deyim. Modula böyük bərabərdir, bir olduqda. Yəni, A, birdən modulu böyüksə, modulu böyüksə deyir. Deməli, kökün altında 1 minus 2 bölünsün A, üstə gələk 1 bölünsün A kvadratı, minus kökün altında 1, üstə gələk 2 bölünsün A, üstə gələk 1 bölünsün A kvadratı. İfadəsini sadələşdirin. A kvadrat. Sadələşdirək. Bərabər. Kökün altında A kvadratını ortak məxrəc gətirirəm. Qalacaq A kvadrat. Aylin, bura gətir Aylin. Ver, kızım, ver. A kvadratı minus 2A üstə gedək 1. Minus kökün altında A kvadratı. A kvadratı üstə gedək 2A plus 1. Bax belə. Bərabər. Buradan çıxır modul A. Düzdür. Buradan da sürətdən. Axı A minus 1-in mötəzə kvadratda modul A minus 1 minus modul A və A plus 1 modulda bərabər. Əgər modul A birdən böyük bərabərdirsə, müsbət-müsbət, modul A birdən böyük bərabərdir də bu da olur müsbət. Məsələn, elə bir ədəd deyək ki, modulu birdən böyük bərabər olsun. Məsələn, mənfi 2. Məsələn, A hər hansı mənfi ədəddir. Elə deyil, modul mənfi, modulun içi mənfi olur. Mənfi, amma bu olur müsbət.
Birincisi, burada ən yaxşısı A-nın ola biləcək qiymətləri müəyyən eləməkdir. Modul A birdən böyük bərabərsə, tutaq ki, bu ola bilər, heç vaxt 1 və mənfi 1 və 1 aralığında ədədlər ola bilməz. Deməli, burada ki, adət A-nın ala biləcək qiymətlər çoxluğu, mənfi sonsuzluq 1-dir, 1 mənfi 1-dir, mənfi 1 ala bilər və birləşir, 1 müsbət sonsuzluq. Bunu mütləq təyin etməliyik. Aha, çəkir. Aha, mütləq təyin etməliyik. İndi baxaq. Məsələn, gətirib burada yerinə qoyduqda, yerinə mütləq qoymalıyıq. Məsələn, bir müsbət sonsuzluq qoyanda bu olduğu kimi çıxır. Müsbət, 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 müsbət. İndi baxaq. A minus 1. A. A olduğu kimi qalır. A minus 1 minus... Minus A doğrudur. Minus 1. Müsbət mənfi A-lar getdi. Mənfi 2 bölünsün A. Bax, bu da bizim doğru cavabımız olur. Daha sonra 81 nömrəli məsələ. Məsələ 81. İki müsbət ədəddən ədədin ədədin ortasının həndəsi ortasına nisbəti. Ədəd ortası A plus B bölünsün 2-dir. Və bunların həndəsi ortasına nisbəti deyil. Kök altında AB. Nisbəti 9-da 25-dir. 9-da 25. Bunu belə yaza bilərəm də mən. Necə? Baxın, yaza bilərəm ki, A plus B bölünsün 2 kök altında AB bərabərdir 9-da 25. Bax belə. Buradan A plus B cəmləri 25-ə bərabər olsun. Hasilləri isə... Yox, yox, üzr sayın. Ay, məsələn, şartını səhv oxumuşam. Nisbəti 9 bölünsün 25. 2 dənə ədəddir. Nisbəti 25 böl 9-dur. Buradan A bərabər 25K olsun. B bərabər də 9K. Bax belə. İki müsbət ədədin ədəd ortasının həndəsi ortasının nisbəti. Aha, onu tapın deyir. Ədəd ortasını tapaq hələ bir bunların. 25K plus 9K bölünsün 2. Bərabər 34. 34-ün yarısı 17K. 35 oradan 34, 17K. Daha sonra bunun həndəsi ortasını tapaq. Kök altında AB bərabər kökün altında 25K vuraq 9K. K-lı K kvadratdan K çıxır. 5 vuraq 3 bərabər 15K. Bizə nə soruşur indi? Bunların nisbətini soruşur. 17K bölünsün 15K bərabərdir. 15-də 17 doğru cavab olur A variantı. 82 nömrəli məsələ. Məsələ 82. ABC ədədləri üçün AB bərabərdir, yəni qarşılıqlı təsdiqlərdir. BC bərabərdir, 1 bölünsün kök altında 17 minus 4. Bunu da yaza bilərəm ki, kök altında 17 plus 4 kimi qoşmasına vursam. AC bərabərdir, 1 bölünsün kök altında 17 plus 4 qoşmasına vursam, kök altında 17 minus 4 olar. Həqiqətən burada qarşılıqlı təsdiqlər alıram. Biri A-dır, biri B-dir. Deməli, C burada nəyə bərabərdir? Hər ikisində ortaqdır, C 1-ə bərabərdir. Bizdən A minus B-ni tapın. Deməli, A bərabər kök altında 17 minus 4, B də kök altında 17 minus 4-də bərabər olur plusu ilə. A minus B-ni soruşursa, A-nın qiymətini yazıram kök altında 17 minus 4, minus kök altında 17 minus 4. Müsbət mənfi, mix sualı, mənfi 8. Belə bir sual miqə düşmüşdür, doğru cavab olur, mənfi 8. 84 nömrəli məsələ. Baxaq 84-də. M bərabərdir. 4-cü zədən kök altında 6. Üstə gələk, 4-cü zədən kök altında 216. Və N veribdir. N bərabərdir. Kök altında 20 minus 7 kök altında 6. Bu şəkildə verilib. Ədədlər üçün M kvadrat plus N kvadratını hesablayın. Əvvəlcə, hər tərəfə kvadratı hissəldək. M kvadratını tapın. Bax, bu ifadənin kvadratı. Düzdür. Nəyə bərabər olacaq? Kök altında 6, üstə gələk, kök altında 216, üstə gələk, 4-cü dərəcədən 2 vuraq. 2 vuraq 4-cü dərəcədən 6 vuraq 216. Bərabər. Kök altında 6 olduğu kimi qalsın. 216-dan çıxır, 16, heçsən çıxmır. 16-dan çıxır, 6 kök altında 6. Belə. Üstə gələk, 2 vuraq 4-cü dərəcədən 6-ın üstü 4 edir. Bax bu, 216, 6-ın üstü 3, 6-ın üstü 4. 12, nə qaldı? 12 üstə gələk, 7 kök altında 6 qaldı. Kvadratı buna bərabərdir. İndi gəlin, hər tərəfi N kvadratı işlədək. N kvadratı bərabərdir. Deməli, bunlar çıxır. Modulda 20 minus 7 kök altında 6. 49-u 6-ya vuranda
49 minus 6. Baxaq görək bu bir dəqiqə. Bir dəqiqə vurum. Deməli 49-u 6-ya vururam. 6 və 9 nədir? 4. 405 yadda. 24 5-də 290. Aha. Bu eləyir. Deməli müsbət. Müsbət ədəd modundan olduğu kimi çıxacaq. 20 minus 7 kök yadda 6. Bu da bizim n kvadratımız. Və bunların cəmini soruşur. Toplayaq. N kvadrat plus n kvadrat bərabərdir. 12 plus 7 kök altında 6. İşte gelək 20 minus 7 kök altında 6. Müsbət mənfi 7 kök altında 6 ilə gedir. 20 üstünə 13 gəlir. Doğru cavab olur 32. 85 nömrəli məsələ. Məsələ 85. 3 kök altında x kvadratı minus 2ax plus a kvadratı. Bu belə. Minus modulda 4x minus 4a minus 15. Üstə gelək kökün altında. X kvadratı minus 4 minus a. Bu şəkildə verilibdir. Bax, belə kvadratı. İfadəsini sadələşdirin. Burada bizə şərt verilməyib, amma biz burada şərti özümüz çıxarmalıyıq. Necə çıxaraq? Bax, burada. Bu ifadənin kvadratı var. Yəni, bu içəriyə aid deyildir. Görsün, bu ifadənin ümumi kökün kvadratıdır. Deməli, bu ifadə x minus 4 minus a mütləq 0-dan böyük bərabər olmalıdır. Onda buradan alıram ki, x minus a böyük bərabər olmalıdır 4-dən. Şərti aldım. Şərti çıxartdım. 3 vurulsun kök altında. Bu bizə x minus a'nın mötəzə kvadratını verir. Bundan da modulda çıxır. Düzdür mü? Modul x minus a. Minus modulda 4 vurulsun x minus a. Minus 15. Belə. Üstə gələk. Kvadrat olduğu kimi getdi. X minus 4 minus a. Bərabərdir. Bərabər. X minus a 4-dən böyük bərabər olduğuna görə müsbətdir. 3x minus 3a. Minus. İndi buna baxaq. 4-dən böyük bərabərdir. Məsələn, 5 qiymət qoyuram. Bura oldu 5. Tutaq ki, 4 dəfə 5-in 20, 20-dən 15 çıxıb da müsbətdir. Modulun içi müsbət olduğuna görə elə olduğu kimi çıxardıram. 4x plus 4a plus 15. Bax belə. Plus x minus 4 minus a. Bərabər. Sadələşdirək. Mənfi 3, mənfi 4a, müsbət 4a. Bunlar getdi. Müsbət 3x, 4x, mənfi 4x getdi. Qaldı yerdə 15. 15. 85 doğru cavab oldu. Bir də 15 minus 4. Hə, 15 üzülürsən. Burada 4-ü unutmuşam. 15 minus 4 bərabər 11. Doğru cavab oldu. 11. 86 nömrəli məsələ. Məsələ 86. A bərabərdir. 2 bölünsün. Kök altında 13. Minus kök altında 12. Bunu qoşmasına vururum. Qoşmasına vursam 2 kök altında 13. 1 qalır məxrəcdə. Minus 2 kök altında plusundan. Plus 2 kök altında 12. Bax, A bu qiymətə bərabərdir. Və B nəyə bərabərdir? B bərabər. Kök altında 13 bölünsün 4. Üstə gələk. Kök altında 3 bölünsün 2. A-nı, həmən bu A-nı. B ilə ifadə edin deyil. Mən buradan nə edeyim? A-nı B ilə ifadə edin deyil. Aha, ifadə edək. Aha, bax, A bərabərdə A-nı elə bir ədədə vurmalıyıq. B-nı elə bir ədədə vuraq ki, alınsın da. Yəni, bu demək. Bax, burada ki, A-nı hər hansı bir, A bərabər, K-nı hər hansı, B-nı hər hansı bir K-ya vuraq, alınsın. Onda biz buradan 2, baxın, 2 kök altında 13 plus kök altında 12. A-nın qiymətini yazdı. Bərabər K vurulsun. B-ni çəkdi. B-ni də ortaq məxrəc. Bunu da 4-də ortaq məxrəc gətirəyim. Kök altında 13 plus 2 kök altında 13. Belə olsun. 4-də kök altında 13. Üstə gələk 2 kök altında 13. Kök altında 12. 2-də 13 ola bilməz axı bu. 13. 2 kök altında 3. 2 kök altında 3. Aha, 2 kök altında 3-dür bu. 2 kök altında 13 üstə gələk. Kök altında 12, 2 kök altında 3 bərabərdir. K vurulsun. Kök altında 13 üstə gələk. 2 kök altında 3. Burada nəsə qəribəli oldu. Bir dəqiqə gördüm. Nəyəsə unutdum mu mən? Bunu silək. Elə bir nəyəsə bir balaca səhv yazmışammış kimi. Bir dəqiqə. Nəyəsə, bax, burada bir balaca. Bir dəqiqə. Tələsmədən yazaq. 4-də ortaq məxrəc gətirdik. Kök altında 13, üstə gələk 2 kök altında 13. 2 kök altında 3. Bu da kök altında 12 deməkdir. Nəhayət ki. A neçədir? 2 kök altında 13-dür. Üstə gələk 2-ni mötəzə xarına çıxardım. Kök altında 12 bərabərdir. K vurulsun B.
4 da çöç altında 10 üstə gələk çöç altında 12. Bunlar bir-birini ixtisar apardı. K da bərabərdir 8. K 8 isə onda A bərabərdir. K-nın yenə 8. B. Doğru cavab oldu. D variantı. Belə. Davam edək. 87 nömrəli məsələ ilə. Silmirəm. Yeni səhifə açıram. 87. 3-cü dərəcənin çöç altında 2 plus çöç altında 5. Üstə gələk, 3-cü dərəcənin çöç altında 2 minus çöç altında 5. İfadəsinin bir qiymətini tapın. Bu ifadə hər hansı bir teylə əvəzləyir və hər tərəfi gəlin kuba yüksəldir. Kuba yüksəldəndə 3-cü dərəcənin çöç altında 2 plus çöç altında 5. Üstə gələk, 3-cü dərəcənin çöç altında 2 minus çöç altında 5-in kubu bərabər T kubu. Bilirsiniz mi, hansıdır üstündən çıx? A plus B-nin mötədə kubu bərabərdir. A kub plus B kubu. Üstə gələk, 3AB vurulsun A plus B ilə çıx. Birincinin kubu olayacaq 2 plus çöç altında 5. Üstə gələk, bunun kubu 2 minus çöç altında 5. Üstə gələk, 3 vurusun çöçün altında. Eyni kökün altında saldıram. 2 plus çöç altında 5, 2 minus çöç altında 5. Vurulsun, bunların cəmini yazmalıyam. Deyil, deyil mi? Axı, mən bunların cəmini də arası bir teylə vəz etmişəm. Bax, vurulsun A plus B. A plus B, yəni ifadənin özü. 3-cü zədən çöç altında 2 plus çöç altında 5. Üstə gələk, 3-cü zədən 2 minus çöç altında 5. Bərabər T kubu. Bu ifadəni bir T-yə bərabər eləmişəm. Bu belə, müsbət mənfi 2 üçətdə 5 dəri getdi. 4 üstə gələk 3 vurulsun. 4-dən 1 çıxanda qalır. Bu olur 3-cü dərəcə təbii ki. Dərəcə yaddan çıxmasın. Mənfi 1, bu da olur mənfi 3. 4 minus 3. 4 minus 3 vuraq T. Bərabər T kubu. T kubu üstə gələk 3T minus 4 bərabər 0. Burada T-nin çox həddinin çöçü sərbəst hədin bölənlər içindədir. Ya 4-ün bölənləri müsbət mənfi 1, müsbət mənfi 2, müsbət mənfi 4-dür. 1 qiymətin yerinə qoyuram. Görək 0-a bərabərsə, deməli T bərabərdir 1 olacaq. Görək 1 üstə gələk 3, minus 4 bərabər 0. Ödədir. Deməli T bərabər 1-dir. Axı, mən bu ifadəni T-yə bərabər eləmişəm. Deməli ifadənin qiyməti bərabərdir 1. Doğru cavab oldu 1. 88 nömrəli məsələ. 88. N və N natural ədədləri üçün N böyükdür N və N üstə gələk, N-in üstü 2-də 1 bərabərdir. Çöç altında, aha, çəkir. Çöç altında 13 vurulsun. N minus N üstü mənfi 2-də 1. Olarsa, M kvadrat üstə gələk, N kvadrat. İfadəsinin qiymətini tapın. Nə inirəm bunu? Bunu çöç altında N plus N yazıram. Bərabərdir. Çöç altında 13 bölünsün, çöç altında N minusun. Çarpaz vuranda çöç altında M kvadrat minus N kvadrat qalır. Bərabər çöç altında 13. Köklər bir-birini islah apardı. Nə qaldı? N minus N, N plus N. 13-ə bərabərsə, deməli 13 vuraq 1-dir. Buradan N minus N bərabərdir 1, N plus N bərabərdir 13. Tərəf-tərəfə toplasam, toplayıram. 2N bərabər 14, N bərabər 7. M 7 isə N də 6-ya bərabər olacaqdır. M kvadrat plus M kvadratını soruşur bizdən. 49 üstə gələk 36 bərabərdir 85. Doğru cavab olur 85. 89 nömrəli məsələ köhnə test topusunun ulduzlu məsələsidir. 89. Bax, belə bir ifadə deyil. İfadənin özünü yazım. Kök altında x plus 4 kök altında x minus 4. Belə. Üstə gələk kök altında x minus 4 kök altında x minus 4. Vurulsun kök altında x minus 8 bölünsün 4 kök altında x kvadratı minus 12 plus 32. Bu ifadəni həll etməmişdən qabaq. Bax, bu ifadə var. Bunu bir T-nin əvəz edim. T-nin əvəz edib hər tərəfi kvadratda yüksəldirəm. Nəyə qalar? Kvadratda yüksəltsəm, bax, bu söhbət bu ifadədən gedir. Baxın, bu ifadədən. Bax, bunun birincinin kvadratı olur. X plus 4 kök altında x minus 4. Üstə gələk, ikincinin kvadratı x minus 4. 4 kök x minus 4 kök altında x minus 4. Üstə gələk 2 vurusun bunların bir-birinə hasilləri. X plus 4 kök altında x minus 4. X minus 4 kök altında x minus 4. T-ni əvəz etmişəmsə, kvadratı yüksəltmişəmsə olacaq T kvadratı. Belə. Müsbət mənfi bunlar getdi. Nə qaldı? 2x üstə gələk 2 vurulsun kök altında. Bu da bizə müxtəsər vurma düsturunu verir. X-in kvadratı minus 4 dəfə 4-ün 16 vurulsun. X minus 4-ün kvadratı da kök altında x minus 4 çıxır. Bərabərdir T kvadratı. Bu da qaldı 2x plus 2 vurulsun kök altında x kvadrat minus 16x plus 64. Bərabər T kvadratı. 2x üstə gələk 2 vurulsun. Bu bizdən nə verir? X minus buradan çıxır 8. Bax belə.
bərabər t kvadratı. Daha da sadələşdirək. Daha da sadələşdirək. 2 kiz üstə gələk. 2 kiz minus 16. Minus 16 bərabər t kvadratı. 4 kiz minus 16 bərabər t kvadratı. T də bərabər kök altında. 4 kiz minus 16. T-ni tapdıq. Deməli, mən burada bu boyda, bax, bu ifadənin yerinə yazıram. Kök altında 4 kiz minus 16. Vurulsun kök altında x minus 8. Bölünsün. Artıq buranı silirəm. Bura məlum oldu necə alınmağı. 4 kök altında vurqularını ayırsam. 2 minus 4. X minus 8. Kökün altında bərabər. 4'ü kök altından ayırsam. Kök altında 4 vurulsun. Kök altında x minus 4. Vurulsun kök altında x minus 8. Bölünsün. 4 kök altında x minus 4 vurulsun kök altında x minus 8. Bunlar bir-birini islah apardı. Qaldı 4'də 2 bərabər 2'də 1. Bax, bu da bizim doğru cavabımız oldu. Növbəti 90-cı suala baxaq. 90, sual 90. X böyük bərabər 1 olduqda. Yəni, x hər hansı bir müsbət ədəddir. Davam edək. 2 üstə gələk. 2 minus 3x kvadratı modulda bölünsün. 3x minus 2 vurulsun. Kökün altında 9 minus 12'nin üstü x üstü mənfi 1 var. Onu yazıram ki, 12 bölünsün 2. Plus 4 bölünsün x kvadratı. Bərabər. 2. X 1'dən böyük bərabər 1 qiymətini qoyuram. Bu modulun içi mənfi olur. Modulun içi mənfi isə bu şəkildə çıxacaq. 3x kvadratı minus 2 tərsinə bölünsün 3x minus 2. Vurulsun. Kök altında x kvadratına ortak məxrəz gətirək. 9x kvadratı minus 12x plus 4 olacaq. Bu müsbət mənfiklər getdi. Nə qaldı? 3x kvadratı bölünsün 3x minus 2 vurulsun. Modul 2. Bir də bax, bu var. Sürətdəki ədəd. 3x minus 2-nin mötəzi kvadratı. O da 3x minus 2 modulda çıxır. 2x 1-dən böyük bərabər olduğuna görə modul müsbətdə olduğu kimi çıxacaq. Bunlar bir-birini ixtisar aparacaq. 2x 1-dən böyük bərabər olduğuna görə bu modulda müsbətdir. 3x kvadratı bölünsün 2x. X-lər bir-birini ixtisar apardı. Doğru cavab olur 3x. 91 nömrəli məsələyə baxaq. 91. Kökün altında x plus 1 bölünsün. X kök altında 2. Məxrəcdən kök altında 2-si çıxardıram. Qoy misalın özünü yazım. X kök altında 2. Üstə gələk 2. Üstə gələk kök altında 2. Bölünsün. 1 bölünsün. X kvadratı minus kök altında 2. Fədəsini sadələşdirin. Sadələşdirin. Birincini olduğu kimi saxlayıram. Aha, vurulsun. X kvadratından kök altında 2-si çıxartsam. Qalar mı kök altında 2-sin? Gördü, 2-si çıxarmışam da 2-sin kubu. Bəli, kubu qalar. Minus 1. X kubu minus 1-də atsam, bərabərdir. Kök altında 2 plus 1 bölünsün. Məxrəcin kök altında 2-si çıxardıram. Kök altında 2-si çıxardanın nə qalır? 2-s. Üstə gələk, kök altında 2 plus 1 qaldı. Vururam, kök altında 2 vurulsun. Aha, kublar da üstündə açıq. Kök altında 2 minus 1, kök altında 2-sin kvadratı 2 plus, kök altında 2 plus 1. Nə gözəl alındı? Bunlar ixtisar getdi. Qaldı neçə? Kök altında 2 plus 1 vurulsun, kök altında 2 minus 1. O da bərabər ilə 2 minus 1. Doğru cavab olur. 91 B variantı mükəmməl sual idi. 92. Keçid alırıq növbəti açıq suallarda artıq. 92-ci sual. A bərabərdir kök altında 7 plus kök altında 2. B bərabərdir kök altında 7 minus kök altında 2. Olarsa A kvadratı plus B kvadratını tapın. A kvadratı plus B kvadratını belə yaza bilərəm. A üstə gedək B-nin mötəzi kvadratı minus 2AB kimi. Ya da belə kvadratı yüksəldim. A kvadratı bərabərdir 9 üstə gedək 2 kök altında 14. B kvadratı bərabərdir 9 minus 2 kök altında 14. Bunların cəmi də. 9 plus 2 kök altında 14. Üstə gələk 9 minus 2 kök altında 14. 18. Doğru cavab olar 18. 94 nömrəli məsələ. 3 minus 2 bu çəkirmi? Arada dayanır. Mən danışa-danışa izah edə-edə gedirəm. Bir də görürəm ki, çəkməyib. Qalıram belə. Kök altında 17 plus 13 kök altında 2. Bax, belə verilibdir. Kökün altında. Bərabər. 3 minus 2 kök altında 2 vurulsun. Bu ifadə mənə verər.
3 plus 2 kvadratda 2'nin mötəzə kvadratı. Bax, bu ifadə mənə verər 3 plus 2 kvadratda 2'nin kvadratını. Kvadratdan 3 bir-birini apardı. 3 minus 3 kvadratda 2, 3 plus 3 kvadratda 2, 9 minus 8 bərabər doğru cavab oldu 1. 96 nömrəli məsələ. 96. Kök altında 8. Kök altında 8, 2 kvadratda 2 bölünsün 4. Üstə gələk 12 bölünsün. Kök altında 18 var. 3 kvadratda 2 bölünsün kök altında 2. Nə qaldı? Kök altında 2 bölünsün 2 qaldı. Bu da qaldı 4. Bu da üstə gələk 4 bölünsün kök altında 2 isə bu da qalar 4, 2 kök altında 2 deməkdir. Məxrəci rəsmlərdən azad etsək, vurulsun 1 bölünsün kök altında 2. O da bərabər 2 ortak məxrəc gətirəndə 5 kök altında 2 vurulsun 1 bölünsün kök altında 2. O da bərabər 2,5. Doğru cavab olur. 2,5. 96, 2,5. Davam edək. 98 nömrəli məsələ. Məsələ 98. 4-cü dərəcə. Hər ikisi 4-cü dərəcənin olduğuna görə, misalda, mən ikisini də eyni kökün altında yazacağım. 2 kök altında 3, 4 plus, 2 kök altında 3 yazdım. Bölünsün kök altında 2 olsun. 4-cü dərəcədən 16'dan çıxıram. 12, 4 qalır. Bölünsün kök altında 2. Bu da bizə kök altında 2-ni verir. Bölünsün kök altında 2, bərabərdir 1. 98 doğru cavab olur 1. 100 nömrəli məsələ. Məsələ 100. 6-cı dərəcədən kök altında 9 plus 4, 4 kök altında 5. Bunu olduğu kimi yazıram. Ya da bu, siz bizə nəyə verir? 6, 9 plus 4, kök altında 5. Baxın. Bunu yerinə nə yazacağım? Vurulsun 3-cü dərəcədən kök altında 5 minus 2. Bərabər 6-cı dərəcədən bu bizə verəcək kök altında 5 plus 2. Kök altında 5 plus 2-nin mötəzə kvadratı. Vurulsun 3-cü dərəcədən kök altında 5 minus 2. Bərabərdir. Bunlar bir-birini ixtisar aparır. 3-cü dərəcədən qalır. Kök altında 5 plus 2. Kök altında 5 minus 2. O da bərabərdir. 3-cü dərəcədən 5-dən 4 çıxanda 1 qalır. Bərabər 1. Doğru cavab 1. 101. 102 nömrəli məsələ. Məsələ 102. X bərabərdir 2 plus kök altında 5 olduqda x kvadratı. Minus 4x plus 3 ifadəsinin qiymətini tapın. Kvadratı yüksəldim əvvəlcə. 2 plus 2 kök altında 5-in kvadratını burada tez yüksəldək. Kvadrata 9 plus 4 kök altında 5. Yazıram. 9 plus 4 kök altında 5. Minus 4 vurulsun. 2 plus kök altında 5. İkisini yerine yazdım. Plus 3. Bərabər. 9 plus 4 kök altında 5. Minus 8. Minus 4 kök altında 5. Plus 3. Bunlar bir-birini islah apardı. Qaldı 4. Doğru cavab olur. 4. 102, 4. 104 nömrəli məsələ. Məsələ 104. Maraqlı suallardır bunlar. Kök altında x plus 1 bölünsün kök altında x bərabər 3 olarsa, x plus 1 bölünsün 2 ifadəsinin qiymətini tapın. Bərabər sual. Hesablayaq. Bu ifadənin gəlin hər tərəfin kvadratı yüksəldək. Onda x plus 2 vurulsun kök altında x vurulsun 1 bölünsün kök altında x plus 1 bölünsün x bərabər 9. Bunlar bir-birini islah apardı. Qaldı x plus 1 bölünsün 1 bölünsün x bərabərdir 7. Çünki 9-dan 1, 9-dan deməli 2 çıxsaq 7. 104 doğru cavab olur 7. 106 nömrəli məsələ. 106. A bərabərdir kökün altında 6 üstə gedək 2 kök altında 1 minus kök altında 3-ün kvadratı. Bu kvadrat aparır, amma modul da çıxır. 6 üstə gələk, 2 vurulsun, modul da 1 minus kök altında 3 çıxır. Kökün dərəcəsi tut olduğuna görə. Bərabər, kökün altında 6 üstə gələk, 1 minus kök altında 3 modulun içi mənfi olduğuna görə mənfi vurub çıxardırıq. Olacaq üstə gələk, 2 vurulsun, kök altında 3 minus 1. Bərabər, kökün altında 6, 6-dan 2 çıxanda 4 qalır. 4 plus 2 kök altında 3. Bu da bizə siz nəyə verəcək? Kök altında 3 plus 1-in mötəzə kvadratını, amma bax belə, bunlar da bir-birini islah apardı. Kök altında 3 plus 1. İndi bu bir ədədin tam hissəsini tapın. Kök altında 3-dən təqribən 1,7 çıxır, plus 1 bərabərdir 2,7. Tam hissəsi də olur neçə? 2. Doğru cavab oldu. 2. 107 nömrəli məsələ. Məsələ 107. 14 dəqiqə 6 kök altında 5. 14 plus 6 kök altında 5 bölünsün. 3 minus kök altında 5-in belə yazılıb. 3 minus kök altında 5-in üstü mənfi 2. O da bərabər. 14 plus 6 kök altında 5 yazaq ki, 3
Pi üst uçakta 5. Aha. 3 üste göre çoçatta 5'in kvadratı. Vurulsun. 3 minus çoçatta 5'in üstü müsbət 2 yazıq. Bax belə. O da bərabər. Bunları belə yaza bilərim. Hər ikisinin üstü 2'dir. 3 bilir çoç altında 5. Vurulsun. 3 minus çoçatta 5. Yazdıq mı? Sonra kvadrata çalaq bunları. 9, 9'dan 5 çıxına. 4'ün kvadratı da bərabər 16. 107 doğru cavab oldu. 16. 109 nömrəli məsələ. 109. Y bərabərdir. Mənfi 3-cü zədənin çoç altında 5 olarsa, Y kvadratı plus 2A vurulsun. Y üstü 4. Minus 2A Y kvadratı üstü gerek. 4A kvadratı. Minus 8A kubu. İfadəsinin qiymətini tapın. Bu bizə kublar üstünü verəcək. Y'in üstü 6 plus 8A kubu. Bax belə ifadə verəcək. Minus 8A kubu. Müsbət mənfi 8A kublar getdi. Bərabər. Y'in üstü 6 qaldı. Y'in yerinə yazıram. Mənfi 3-cü zədənin çoçatda 5-in üstü 6. Bax belə. Burada qalır. Mənfi. Onsuz da üstü 6 olduğuna görə müsbət olur. Fərqi yoxdur. Çoçatda 5-in qaldı. Y'in üstü 2'in kubudur da, kublar da 6. 3-cü dərəcədən çoçatda 5. Aha. 6-cı çöbəlində kvadratı. Hə, doğrudur. Mənfi 3-cü dərəcədən çoçatda 5-in üstü 6. Burada qaldı 5-in kvadratı. Çünki burada bir 2 qaldı. Kök getdi. O da bərabər 25. Doğru cavab olur 25. Keçid aldıq. Növbəti ətraflı yazılı cavab tərbolunu tapışıqlar. 111-dən başlayır. 111. A 2-dən böyük olarsa, A kvadratı bölünsün 2 minus A. Vurulsun kök altında 1 bölünsün A. Üstə gələk 4 vurulsun 1 minus A. Bölünsün A kubu. Belə ifadəsini sadələşdirin. Bərabərdir. A kvadratı bölünsün 2 minus A. Vurulsun. Kökün altında A kubunu ortak məxrəc gətirirəm. Burada qalır A kvadratı. Minus 4A plus 4. Bax belə. Minus 4A plus 4. Bərabərdir. A kvadratı bölünsün. 2 minus A vurulsun. A kubu. A kubunu olduğu kimi qalsın. Çöç altında A kubu. A çöçatda A qalır bu şəkildə. Amma A modulu da çıxır. A çıxanda modulu da çıxır mütləq. Bu da A minus 2'nin mötəzə kvadratı modulu da çıxır. A minus 2. A 2'dən böyük olduğuna görə hər iki modul müsbət olur. Bax, burada A minus 2, 2 minus A ixtisar gedir. Nəyə görə? Bir dənə, amma mənfi qalır. Mənfini unutmuram. Mənfi qaldı. Daha sonra bu A ilə bu modul A getdi, qaldı. Mənfi A bölünsün, kök altında A. O da bərabər mənfi A vurulsun, kök altında A bölünsün A. A'lar bir-birini ixtisar apardı. Mənfi kök altında A doğru cavabdır. 113 nömrəli məsələ. Məsələ 113. Kök altında 13 minus A bərabərdir. 8 minus kök altında 6 plus A. Olarsa... İfadənin qiymətini tapın. Gəlin bunun hər tərəfini kvadratda yüksəldək. Necə eləyik? Kök altında 13 minus A, üstə gələk kök altında 6 plus A var. Hər tərəfini bərabər olacaq 8. Kvadratda yüksəldək. Yüksəldək nə qalar? 13 minus A, üstə gələk 6 plus A, üstə gələk 2 kök altında 13 minus A, 6 plus A. Bərabər 64. Müsbət mənfi A'lar getdi. Nə qaldı? 2 kök altında. Bizə nə bunu tapmaq soruşur? Ki bunu tapın. 13 minus A, 6 plus A'nı tapın. Bərabərdir. Bu belə qalsın. 2 kök altında 13 minus A, 6 plus A. 13'ün altı gələndə 19. 19 eləyir. 64'dən də 19 çıxsaq. 5, 45. 45, bəli, bərabər 45. Onda bu ifadəni tapsam 45-i 2-yə bölərəm. 22 tam, onda 5. 22 tam, onda 5. Bax, bu da bizim doğru cavabımız edər. 115 nömrəli məsələ. 115. Kök altında B, minus 4-ün zədənin kök altında B, bərabərdir 5. Və deyir ki, şərt verib. B 0-dan böyük olarsa. Aha, çəkir. 4-ün zədənin kök altında B vurulsun B plus 5 ifadəsinin qiymətini tapın. Burada 4-ün zədənin kök altında bir B-ni tapım hələ bir. Nəyə bərabər olur? Kök altında B minus 5-ə. Bizə nə deyir ki? 4-ün zədənin kök altında B vurulsun kök altında B plus 5 vurulsun
B plus 25 minus B kvadratı ifadəsinin qiymətini tapın. Bərabər. Bu ifadənin yerinə yazın. Kök altında B minus 5. Kök altında B plus 5. Kök altında B plus 5. Bu da qaldı B plus 25. 25. Minus B kvadratı. Emil, sakit ol. Emil. Emil. Minus B kvadratı. Bərabər. Aha, devam edelim. Deməli burada kök altında B, bu ifadə bizə verir B kvadratı minus 25'i. B minus kvadrat yox, kök altı fərd edək. B minus 25. B plus 25 minus B kvadratı. O da bərabər. O da bərabərdir. Sadəcə burada bir şey var ki, nəzər alaq ki, bu verir bizə B kvadratı minus 625 minus B kvadratı. Bunlar bir-birini yenə ixtisar aparır. Bərabər mənfi 625. Bir-birilə zəncirvari asılan ifadələrdir. Və nəhayət sonuncu 117-ci sual. 117. Sual 117. M bərabər 15 olarsa 4N kvadratı. Üstə gələk 4N, üstə gələk 120 bölünsün kök altında N üstü 4. Üstə gələk 2n kubu, üstə gələk n kvadratı. Belə, ifadənin qiymətini tapın. Birincidən n15-ə bərabərdir də. Ya qiyməti yerinə qoy. Qiyməti yerinə qoymamışdan qabaq, birincidən 4n-i çıxaraq mötəzə xaricinə qalsın. N üstə gələk. 1 üstə gələk. Yox, 4n-i çıxarmayayım. 4-ü çıxarım. 4-ü çıxarım. N kvadratı üstə gələk. N üstə gələk 30. Bölünsün. İkincidən n-i çıxarıram mötəzə xaricinə. Kökün altında nə qalacaq? N kvadratı üstə gələk. 2. N üstə gələk 1. N plus 1-in mötəzə kvadratı. Bu da N plus 1-in mötəzə kvadratını verir. Moduldan çıxdı N plus 1. 15-i qiyməti yerinə qoyuram. 4 vurulsun. 15-in kvadratı 225. 225-in üstündə də 225-in üstündə 30-un üstündə 15-dən də 45 gələndə 260-270 edir. 4 vurulsun 270. Bölünsün 15 vuraq 16. Bu da qaldı 4. İndi nə edək? Deməli, burada belə edək. 270-i bölək 15-ə. 18. Bu da qalacaq 18. 18 bölünsün 4. 18-i 4-ə böləndə 4,5. Doğru cavabı 4,5. Bu qədər. Diqqətinizə görə sağ olun.